Ne oldu? Tülkü var. Məzələm mən. Hara getdi? Salam aleyküm dostlar. Ben Bayramın Kənan. Uzun bir müddətdən sonra video paylaşmırdım. Paylaşma hissəsi işlərimlə əlaqəli olmalıydı. Bugünkü video bizim həyatlı toyuqlarımızı türkü yeməyidir. Yəni indi biz türkülərə gəlmişik. Baxaq görə türkülər harada yaşayır, yuxarıda olduğunu, onları azdırmaq üçün də yəni dostlar gəlib bizim həyatımızdakı toyuqları tək bizim ümumiyyətlə qonşuzadı türküləri yeməsin. Neyse dostlar gedib baxaq. Gel buraya gel. Bakın dostlar. Türkü de ben buralarda yiyir. Buralarda gətirib. Deməli toyuqları da gətirib burada yiyirmiş, kuşları zadı. Şəhətdən ki baxa görə başqa haralarda var. Dostlar, onu ne görsəli bir də ora baxaq. Şimdi gedək qabağa baxaq. Dostlar sizə görə əziyyət çəkirəm da indi, baxın da indi. Takip eləməyi, like etməyi də unutmayın. Oy, yedi. Oldu ya demene. Tamam ya burada nasıl var? Ne? Niye bastın? Oy yok şu an ne? Göremez. Oy ne de? Hemen hoş gelir. Ay. Ya. İçine gir. Onu bak. Bak buraya gir. Bak. Onu bak. Ona gir. Oy. Yakınlaştırma. Ne oldu? Türkü var. Məzələm mən. Hara getdi? Orada tərpəndi ki neyse. Asta. Sala yerim şurada. Bura bak. Oy o ne la? Deyik ki sklet. Orada sklet var. Deyək bax yaxınlaşırıq bizə də bax. Bax. Bana sklet var. Bak görürsən orada. Maraqlı ya. Hakim ne olsun? Maraqlı bir şeydir. Burada torpaq. Bize demişler ki Türkler yani burada yaşıyor. Torpaq. Ay bu biz Türkünü elle tutamayız. Ancaq torza qurmalıyıq. Belə tutmaq çətindir. Bax burada da bir dənə yol var. Ya bura yəqin ki bunlar indi hardasa gəzməkdədirlər. Bəlkə də nəsə ovlamağa gedir ya da yuvaları çəkib də yuvalarını heç bir hərəkət eləmirlər. Dostlar, bu videonu yarımçı saxlayacağıq. Bir də bu videonu bəyənsə ikinci partiyası çəkəcəyik. Onu dostlar sizə müğayət olun.